Lind az xarici mediaya istinadən istirahət günü bürtlərlə bağlı proqnozu təqdim edir. Qoç əhəmiyyətli şəxsi qərar qəbul etdikdən sonra mövqeyinizlə ardıcıl qalmalısınız. Sevdiyiniz insanla münasibət saxlamaq sizin üçün vacibdirsə, çətinliklərə səbəb olsa belə bu qərardan vaz keçməyin. Buğa vəziyyətdən asılı olmayaraq ilk baxışdan maraqlarınıza zidd olsa belə ədalətli davranmağa çalışın. Zaman keçdikcə bu qərarın doğru olduğu bəlli olacaq. Əkizlər, kiçik şeylərdə belə həqiqətdən uzaqlaşmamalısınız. Aldatma cəhdləri tez üzə çıxacaq, sizi yöndəmsiz vəziyyətə salacaq. Bundan sonra yaxşı vəziyyətə qayıtmaq çətin ola bilər. Xərçəng, əgər kimsə haqlı olduğunuza inandırmaq lazımdırsa, bunu etmək üçün əlverişli gündür. İnandırmaq və argumentlər tapmaq bacarığınız hətta mühüm mübahisələrdə belə dəstək qazanmağa kömək edəcək. Şir, keçmişinizdən uzun müddət ünsiyyət qurmadığınız bir insanın ortaya çıxması həm şəxsi, həm də peşəkar olaraq həyatınızı əhəmiyyətli dərəcədə dəyişə bilər. Qız bürcü istənilən görüşlər uğurlu olacaq, ancaq dostlarla vaxt keçirməyə üstünlük verin, xüsusən də bir-birinizi uzun müddət görmürsünüzsə. Bu, nəinki yaxşı gün keçirməyinizə imkan yaradacaq, həm də sizə enerji verəcək. Tərəzi, başqalarının fikirlərindən fərqli olsa belə öz fikrinizi ifadə etməkdən çəkinməyin. Təzyiqlərə boyun əymək və başqaları ilə razılaşmaq sizi yalnız sonradan qorxaqlığınıza peşman edəcək. Əqrəb, bugün yeni peşəkar layihə üzərində diqqətlə düşünmək üçün idealdır. Sabah onu həyata keçirməyə başlayın, bu sizi kariyerə nərdivanında əhəmiyyətli dərəcədə yüksəldə bilər, o xatan istər telefonla, istərsə də şəxsən söhbətlərdən çəkinin. Bu, düzgün istirahət üçün lazım olan vaxt və enerjini itirəcək. Oğlaq, nəzarət etmədiyiniz şeylərə fikir verməyin. Vəziyyətləri olduğu kimi qəbul edin. Xüsusən də vəziyyət göründüyü qədər pis deyilsə.